Ata, bax, mən bayaqları evə girəndə sənin rəngin ağappaq idi. Dedim, bu saat sən yenə də ürəyin tutacaq. Heç söhbət mən bilmirdim nədən gedir. Sən niyə inanmırsan mənə? Mən bir yağdan aşağıda dəli olmuşam, ey. Bütün o kağızlara baxıram, düz yarım saatdir 40 dəqiqədə oynan əlləşirəm. Vallahi billahi mənim o şeylərdən xəbərim yoxdur. Nə istəyirsən? Mən səndən nə istəyəcəm, qurban sənə. Hamısını natiqlə şüşüf eləyib atıblar mənim üstümə. Mənim o pullardan xəbərim var. Tahir. Bəsdə. Bəsdə, bəsdə. Sən özün atasın. Oğul atasısın. Utan desən, utan. Sən elə mənə nə demək istəyirsən? Nə ilə doğrultmaq istəyirsən isən özün? Bir dəfə də olsun deyirəm, mənə inan, səndən xahiş edirəm. Mənim o pullardan heç birindən xəbərim yoxdur. Demirəm, ey, mən belə çox gözəl, nümunəvi işçiyəm, mən onları sənə demirəm. Ola bilər nələrsə mən səhv eləmişəm. Ola bilər nələrdənsə götürəndə demişəm ki, oradan 500 manlıq da götürüm, yerinə qoyacağım. Nə bilim, demişəm 15-20 gün keçəndən sonra qoymalıyam, qoymamışam, elə şeylər olar. Amma mən səndən niyə görə pul yiyeyim? Belə bir çıxmasın, bu pul sənə gəlirsə deməli mənə gəlir, data. Mən səndən bunu xahiş edirəm. Bir dəfə olsun mənə inan, deyən oğlum, bu işləri yoluna qoy. Mən də sevinim, inanım sənə. Bax bu sözlə ki, mənə inandın, sübut edim sənə. Bunların hamısını onlar ediblər. Mənim sözüm yoxdur, Tahir. Git. Sənə mənim artıq heç bir sözüm yoxdur. Bitir. Olsun. Bu sən deyən kimi olsun. Amma mən sənə sübut edəcəm. Sən niyə belə oldun, ya? Niyə də niyə? Niyə bu günə qaldın sən?